8 may 1992 il. Cengiz Mustafayev efirdə Şuşanın sükutu xəbərini diqqətə çatdırdı. Böyük hüzün və qəmli notlarla. Artıq Şuşada xanın səsi havalanmayacaq, uşaq qığıltısı eşidilməyəcəkdir. Cengiz Mustafayevin məlum müraciətindən 28 il 7 ay ötür. Bugün böyük qürur hissiylə məruz edirəm ki, Şuşa artıq azaddır. Bilirəm, məlum səbəblərdən bu video ekranda çox gec işıqlanacaq. Əgər bu videonu indi izlərsinizsə, Şuşa azad olunan tarixə qayıtsaz, məni yaxşı başa düşərsiniz. Keçirilən hisslər, həyəcanlar. Sevincimi qəlbimə sığışdıra bilmədim. Gün bitmədən uzun zamandır Şuşa həsrəti ilə yanıb tutuşan ailənin qonağı oldum. Ailə ilə həm müsahibə qismində, həm də adi söhbət zamanı çox məlumatlar aldım. Ailə Şuşanı 28 il əvvəl tərk edib. 28 il. Bu sizə adi kəlmə kimi gəlməsin. Anasının qucağında Şuşanı tərk edən, bir yaşı tamam olmamış qızın artıq 29 yaşı vardı. Həmin qızdan da müsahibə aldım. Müsahibə zamanını Şuşanı görməsə də, hər zaman Şuşanın onun ürəyində böyük həsrət mənbəyi olduğunu bildirdi. Həmin müsahibənin bu hissəsini həmin şəxsin xahişi ilə müəyyən səbəbə görə yayımlamayacağım. Müsahibəyə kesit etməzdən öncə bir xahişim var. Kanalımıza abunə olub, videomuzu bəyənsəz, çox sevinərik. Aha. İlk müsahibimiz Tahir dayı olacaq. Tahir dayıya ilk sualım bu olacaq ki, Tahir dayı, Şuşa alınan zaman hansı hisslər keçirdiniz? Bilirsiniz, valla mən bu hissləri keçirdim deyə mən elə bir hisslərdə oldum ki, hansı ki bizim o ağlı başkomandan Şəhidlər Xiyabanında çıxış edərkən mənim həyatda olan nə varsa heç nə görükmədi gözümə. Belə görükmədi ki, o mənada mənim sevincimin həddi, nə bilim, hüdudu olmadı. Bilmədim ki, o ekran qarşısında durub o prezidentin əlindən, əyağından öpəm ki, bizim o cürə ağlı baş komandarımız var ki, həmən o Şuşanın alınmasın bizə xəbər verin de. Biz Azərbaycan millətinə xəbər verəndə. Valla, mənim deyirəm, bəlkə gözlərim də tutuldu sevincimdən. Bax, o formada. Mən bu formada o prezidentimizə həyatda uzun ömür, can sağlığı, ailələri ilə, uşaqları ilə bir yerdə mən ona deyərdim ki, o Allah Taala nəyi bəxş edibsə onun həyatında necə bugünkü kimi ki qəhrəmanlıq, o şücaət göstərir, o ürəyi istədiyi formada o işlərə nail olsun. Bütün Azərbaycan xalqından, mən xahiş edərdim, Azərbaycan xalqından nə bilim, bir şey diləyərdim həyatda, heç nədən mənim təmənnəm yoxdur. Bizim ağlı baş komandarımız İlham Əliyev cənablarına. Mən onu dünyada elə bir qiymətli əşyə yoxdur ki, deyəm ki, bu buna verilsin. Yeganə, mən onun bilmirəm də qiyməti nə olar, nədir, nədir, elə bir qiymətli əşyə tanımır. Yeganə mənim arzum budur ki, bu Azərbaycan xalqının yaxın gələcəkdə bizim sərhədlərimiz qurulandan sonra, o mənfur düşmanlardan bizim torpaqlarımız azad olandan sonra, hansısa bir referendum yolu ilə bizim ağlı baş komandanımız nə qədər həyatı var bir dəfəlik Azərbaycanda ağlı baş komandan bu xalqın prezidenti olmağın xahiş edərdim. Amin. Amin. Sağ ol. Əziz nənə. Şuşanın alınmasından sonra siz hansı hissləri keçirdiniz? Valla onu mən söyləyirəm, dilindən deyib heç hala gətirə bilmərəm ki, mən o hansı hissləri keçirmişəm.
Onu nefer deyim, nefer basit. Onu bilirim ki Allah Teala özü Tahir Balam dediği sözler gibi. Allah Arif Başkomandırımıza el ihlal ailesine, Allah onun atasına rahmet eylesin. Amin. Allah onun balasına can sağlığı versin. İlahi perverdiyarı, özüm ocak diyor. Onu dünya dur dediğin dursun. Amin. Bütün belalardan da bulsun. Amin. Bundan artık yakşı söz ne olabilir? Biz de Allah giden balalarımıza, analarına, bacılarına, öz yoldaşlarına getirsin. Amin. Allah özü bu olsun. Bunlar buldu. Sözüm budur başımda. Bir de Şuşa'nın o güzel yamaçları, cıdır cıdır, tur suyu, İsa vurgu, bulağını, hansın bilsin diye. Bir şey işitmişiz ki, Şuşa'da esasen benim araştırmama göre, Şuşa'da herkesin, böyle bir söz deyirdiler ki, Şuşa'da herkesin Emre Muhammed olur. Evet. Nenemizden bir mahnı rica edeyim. Bize misin? Yine bilmiyorum, akşam neyse, miskime geldi, okudum, yine çöderim, son dediğimde. Hepimiz senin için kandık, hepimiz senin için kandık, aşıklar oldu yandık. Neden dünyanın yerini alamandı, sar bülbül, sar bülbül. Sesim geldi. Bana bana. Evet. Aha. Çok güzel. Atatürk değil, yattan çıkmaz ay bala garaba. Delayı çereke damadı. Gün gider yoldan ey Türk kalasız. Ey dinem ay bala. Hamız ey sağlamı galay. Asif dayı. Sizə fərqli bir sualım var, Laycan. Mən Şuşanı görməmiş bir insanam. Mənə Şuşadan elə bəhs edin ki, mən Şuşanı tanıyım. Benim bitirmə sözüm, tırıq Şuşanı mən sizə alıb gəyərəm. Deməli, mənim həyatımda 60 yaşım var, həyatımda çox sevinçlərim var. Kədər anıdır. Ancaq bu sevinci heç bir sevinçlə ələ gəlmək mümkün deyil. Bu sevinci hiçbir şeye kıymetlendirme olmaz. Bu sevinci de bize bahşi edilen bizim Ali Başkanımızdanımız Cenab-ı İlham en iyi. Karşıdan bilmiyorum İlham en iyi. Hangi sözleri diyeyim ki İlham en iyi o sözlere layık olsun. İlham en iyi o kadar layık bir sözlere layıktı ki denemem bir söz attırım. Allah onun bizim başımız için tüm eski yerine. Amin. Şuşa zamanı birbirine sevinmek yok. Bilmiyorum o sözü o hissiyat nasılsa deyim ki biz o kadar sevinmişim. Sonra o meseleyim ki biz buna gelip nasıl bir basit senden bu zamanı görseceğim maksesini. Hakikaten bize bu kardeş kucağını açtı. Kardeş kucağını açtı. Bize o kadar burada yakın münasebette söylediler ki ben bu görsel zamanına, uzay zamanına, sebeşe zamanına hepsinden artık minnettarım. Okumuşum, yine tekrar ediyorum ki düğünden sonra Şuşa'da görsel, uzay, sebeşe zamanının her düğün üzeri bu. Daha şimdi orada var. Ben bu zamanına çok teşekkür ediyorum. Şimdi bu sorduğum Şuşa'da yazmanı yürekler soktu. Hansı bir istediğim, hansı. Yani soğuk bulak diyeceğim yer olurdu. Soğuk bulak senler. Şunu yönetmişim sayın Süleyman. Ve her tarafı yönetmişim görsenlerini zannetle bu billar okuyla orada kim nefesle sokulur ki adam orada bir sıra yönetimde ele büyüsün bunu yine ermiştir. Zamanlaştı. Ona eyle diyeyim. Ona kısmet edersin, siz ona sevgisi edersin. Ne yaparım şu an? Sen akla olanın başında sözü gözlerinden görsün bir şahane eğildi.
Əziz Kemal Axala, bugün artık Şuşanız azad olunur. Məhz Şuşaya gedərkən ilk görəcəyiniz iş nə olacaq? Mən bu kənddə riyazət müəlliməsi işləyirəm. Arzum budur belə, dedim Şuşada da, dördənəli məktəbdə dərs verdim. Elə dedim, öz dərsini orada davam elətdirəm. En büyük arzum elə budur. Babalar qadamam, mən bütün şəhidlərimizin bu qarşısında başlayıb. Şəhid analarına səbəb edirəm. Ki oğulları bu günləri torpaq uğrunda, vətən uğrunda ölməzliyə qoşdurlar. Hangi baş komandalarımıza da bu can sağlığı arzulayıram. Allah ona uzun ömür, ailə saadəti, ömrün ahmetini nəsib eləsin. Əskərlərimizə də, yaralı əskərlərimizə şəhad edirəm. Əskərlərimizə can sağlığı, ailələrinin üstünə sağ salamat götürülməsinə, ailələrinin çox salamat götürülməsinə Ağzıyorum ki, bu gözəl Şuşalı günlərimizə gün qayıdıq. Kəndimiz bir şəhid verir. Evdarımız şəhid olur. Sabahçı evdarlar şəhid olmasın deyə. Artıq Şuşanın başı dumanlı deyil. Artıq Şuşada yeni nəfəs, yeni səslər eşidiləcək. Və ona həyat yenidən qayıdacaq. Görüşlərə qədər. Hərəlik.